Bugün istəyirəm siz əziz və dəyərli bəndələrin Həzrəti İmam Hüseyn əleyhissalamın əzadarlığında, əza məclisində dayandığınıza görə hansı mükafatlarınız, hansı əcirləriniz var, o barədə söhbət açam və o barədə bir neçə nöqtəni sizlərə çatdıram. Məxsumlar buyururlar ki, Həzrəti İmam Hüseyn əleyhissalamın əza məclisində oturmaq bu əza məclisi Ərafata bənzədirlər. O Ərafat ki, hədislərdə var məxsumlar buyururlar, hər kim Ərafatda əlini açıb dua eləsə, İlahi və Rabbi, əlini açıb hər nə dua eləsə, Allah deyər ləbbeyk. Yəni, hazıram sənin o duanı qəbul eləməyə. Allah təbarək və teala bizlərə elə bir lütf qapısı açıbdır bu günlərdə, Məhərrəm ayında. Elə bir fürsət veribdir ki, gərək bu günləri biz boş keçirməyək. Çalışaqın, gəlin bu günləri İmam Hüseynlə, Əhl-i Beytlə əhd bağlayaq. Əhl-i Beytlə əhd bağlayaq. Nə cür əhd bağlayaq? Səndən kömək istəyirəm, sənlə əhd bağlayıram ki, mən çalışacağam. İndən sonra o ki xoşa gəlməz xüsusiyyətlərim var, onları tərk eləyim. O ki bəyənilməyən xüsusiyyətlərim var, o xüsusiyyətlərimi tərk eləyim və sənin bəyəndiyin kimi yaşayım, sənin bəyəndiyin kimi ömür sürüm. Gəlin bu günlərə əhd bağlayaq İmam Hüseynlə. Bu günlərə əhd bağlayaq. Və valla, and olsun Allaha, indi deyəsiniz, hərrədi, fırradı söhbəti gətirdi namaz məsələsinə. Valla, İmam Hüseyn əleyhissalam, o qədər ki, insanlar Kərbəlada şəhid oldu, hamısı namazın şəhidləri idi. Hamısı namaza görə şəhid oldular. Da hansısa bir stol davası döydü bəzilərinin fikrində olduğu kimi, o cür nə deyil. Hansı insan bir taxta stola çıxmaqdan ötürü balalarını fəda eləyə, qardaşının balalarını, qardaşlarını və kimləri deyim, ən insana yaxın, əziz olan insanları fəda eləyə, nədir, mən çıxıb bir vəzifədə oturacam. Hansı stol davasından söhbət gedir ki, həmin o stol davası elə eləyir deyən bəzi nadanlar elə o şəxsin özünü fəda eləyir. Bəs özünü nə cür soldan ötürü dava döyürdüsə də özünü niyə fəda elədi? Stol davası döyən özünü fəda eləyər, özünü öldürtdürər kiməsə də. Həzrət Hüseynin davası, Həzrət Hüseynin məktəbi, Aşura məktəbi, Kərbəla məktəbi bizlərə bunu çatdırır ki, bizlər gərək bu günlərdə güclü, qüvvətli olaq. Zalimə qarşı susmayaq. Görürük bir qardaşımızın, bir yaxınımızın, bir əzizimizin haqqını taftalayırlar. Haqqını əlindən alıblar. Deyir, mənə nə var, mənə toxunmasın, yüz yaşasın. O cür nə deyil, valla. Valla o cür nə deyil. Əgər biz bu cür nə həyat yaşayırıqsa da biz yaşamırıq. Biz yaşamırıq. Düzdür, nəfəs alıb veririk. Amma Allahın istədiyi kimi, Əhl-i Beytin istədiyi kimi yaşamırıq demək. Söz vaxtında gəlib deyilən, deyiləsi zaman, əgər biz haqqı demiriksə də biz yaşamırıq. Əgər düzgünlə fitva vermiriksə, düzgünlə hərəkət eləmiriksə biz yaşamırıq. Həzrət Hüseyn əleyhissalam niyə şəhid oldu? Bir çox səbəbləri var idi. Onlardan birincisi namaz idi. Dinin sütunu olan namaz idi. Namaza görə şəhid oldu Həzrət Hüseyn. İkincisi oruc, xum, zəkat, ta, sair bütün vacibatlar. Və bir çox səbəbləri vardı İmam Hüseynin şəhadətinin. Və onlardan əsaslarından biri də insanların hür yaşamağı üçün, yəni azad yaşamağı üçün şəhid oldu İmam Hüseyn əleyhissalam. Kiminsə qafazı altında qalmamağı üçün şəhid oldu İmam Hüseyn əleyhissalam. İmam Hüseyn əleyhissalamın Kərbəlada şüarlarından biri idi ki, zillətlə yaşamaqdansa izzətlə ölüm yaxşıdır.